Ramiz Rövşən deyib ki, lap yuxudan duran kimi yoruluram. İlahi, tüstü kimi, duman kimi lal oluram. İlahi, iğrənirəm hər sözdən, hər kəlmədən, lap balamın oxuduğu nəğmədən. Bir sözə də daha dil bulamaq istəmirəm. Yalquzağa dönsəm də bulamaq istəmirəm. Dadı qaçıb şeirin, sözün, daha məni dinləndirən sözüm yox. Adamlarla danışmağa həvəsim, Allahla da danışmağa üzüm yox. Ah çəkirəm, gülür ahım. Bu ah mənə inanmır. Deyəsən, çoxdur günahım. Allah mənə inanmır. Kim kimi inanır axı? Adam dərddən ölsə də, ağlar gözdən öpən çətin tapıla. Lap mələklər göydən uçub gəlsə də, bir ovuc dən səpən çətin tapıla. Mənim də bəxtimə bu vətən düşüb. Havayı açılmır çiçəkləri də. Allahı yorulub, taqətdən düşüb. Biraz şor gözləşib mələkləri də. Susmuşam, tərpənməz bu dil, bu dodaq. Mən daha lalam, lal bu yer üzündə. Məni korlar görər dünyada ancaq. Məni karlar qanar bu yer üzündə. Məni səndən özgə kim dindirər? Kim? İlahi, özümdən sənəcən lalam. Bir quş qanadında göndərəcəyin bir təzə məzhəbə dinəcən lalam. Mənə torpaq dili, daş dili öyrət. Bəlkə öz qəbrimdə dillənə biləm. İlahi, sən mənə quş dili öyrət. Uçmağı özüm də öyrənə biləm. İlahi, sən mənə quş dili öyrət. Uçmağı özüm də öyrənə biləm.